Sabirabadda Asan könüllülərinin təşəbbüsü ilə Novruz Dostluq Festivalı keçirilib. Festival rəngarəngli ilə yadda qalıb. Əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsi ziyarət olunub, ruhuna hörmət və ehtiram bildirilib. Meydan təbiətin oyanışını bildirən səməni və digər Novruz atributları ilə bəzədilib. Qədim məişət əşyaları, toxuculuq və əkinçilik alətləri, saxsı və mis qablar, sərnic dəmir alətləri, xış qoşqu və digər sənət nümunələrini sərgiləri maraqla qarşılanıb. Festival iştirakçılarına zəngin mətbəx nümunələrimizdən müxtəlif çeşidli yeməklər təklif edilib. Daha sonra çaparların müşayiəti ilə Bahar qızı meydana daxil olub. Kəndirbazların bir-birindən maraqlı çıxışları bayram şənliyini daha da yadda qalan edib. Pəhləvanlar da öz məharətlərini göstəriblər. Tonqallar qalandıqdan sonra milli musiqi sədalarının müşayiəti ilə xalq mahnıları ifa olunub. Çıxış edən Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov, Türkiyə, İran, Hindistan və Əfqanistanın ölkəmizdəki səfirliklərinin nümayəndələri qədim Novruz ənənələrindən danışıblar. Daha sonra bayram gəzintisi olub. Bahar bayramı rayon mədəniyyət və incəsənət ustalarının maraqlı konsert proqramı və rəqs nümunələri ilə davam edib.